Xəbərin etibarlı ünvanı ATV Xəbərdə xoş gördük sizi. Hər vaxtınız xeyir olsun. Studiyada Ruslan Həsənovdur. Əvvəlcə əsas xəbər başlıqlarına nəzər salaq. Sabahdan Ağdam və Şuşaya müntəzəm avtobus marşrutları təşkil olunacaq. Ehtiyatlı olan hərbi vəzifəlilərin təlim toplanışı davam edir. Yəməndə həbsxanaya hava hücumunda ölənlərin sayı 87 nəfərə çatdı. Yeni Zelandiyada COVID-19'un omikron ştamının yayılması ilə əlaqədar qırmızı həyəcan səviyyəsi elan edildi. İndi isə daha ətraflı Ermənistan rəhbərliyində təmsil olunan şəxslər post-müharibə dövründə Azərbaycanın regionda yaratdığı yeni geosiyasi reallığa adekvat münasibət sərgiləmək əvəzinə yenidən qeyri-müəyyən və sərsəm iddialarla gündəmi zəbt edirlər. İrəvan bir tərəfdən vəziyyətin deskalariyası, sərhəd zonasında sabitliyin və təhlükəsizliyin artırılması üçün tədbirlər paketi hazırladığını iddia etsə də, digər tərəfdən bir sıra rəsmilərin dilindən absurd şərtlər səsləndirir. Amma bir məsələ gün kimi aydındır. Belə olan halda itirən tərəf yenə Ermənistan olacaq. Elə bilməsinlər ki, biz daim bunlardan sülh tələb edəcək. Biz sadəcə olaraq regionun gələcəyi naminə və müharibə riskinin sıfıra endirilməsi naminə bu təklifi edirik. Əgər yenə deyirəm, Ermənistan buna hazır deyilsə, onda bu olmayacaq. Olmasa nə olacaq? Heç nə. Biz nə itirəcək? Heç nə itirməyəcək. Nə bugün, nə sabah. Bəlkə də əksinə. Amma itirən tərəf Ermənistan olacaq. Ermənistanda ictimai rəydə reputasiyası korlanmış Xarici İşlər Naziri Ararat Mirzoyan, eləcə də Təhlükəsizlik Şurasının katibi Armin Qriqoryanın Rusiya, Azərbaycan və Ermənistan başnazirlərinin müavinləri səviyyəsində üçtərəfli hökumətlərarası komissiyanın işinin aktivləşdirilməsi fonunda qeyri-müəyyən açıqlamaları təxribatçı addım kimi də dəyərləndirilə bilər. Qriqoryanın biz sülh müqaviləsinin hazırlanması üçün Qarabağ probleminin danışıqlar və siyasi mexanizmlər yolu ilə və ATƏT-in Minsk qrupu həmsədrlərinin üçlüyü çərçivəsində həllini tapmalıyıq sayıqlaması Ermənistan hakimiyyətində təmsil olunanların başda Nikol Paşinyan olmaqla yeni geosiyasi konfigurasiyanı hələ də aydın dərk etmədiklərini sübuta yetirir. Qarabağ münaqişəsinin keçmişdə qaldığı və ATƏT-in Minsk qrupunun da buna adekvat şəkildə missiyasını post-konflikt quruculuğuna yönətməli olduğu bir vaxtda bu tipli açıqlamalar Soçi və Brüssel anlaşmalarının icrasına da əngəllər yaradır. O ki, qaldı Minsk qrupuna, onun bundan sonra hansı işlə məşğul olacağını Azərbaycan prezidenti belə görür. Nə ilə məşğul olmamalıdırlar, mən deyə bilərəm. Dağlı Qarabağ münaqişəsi ilə onlar məşğul olmamalıdırlar, çünki bu münaqişə həll olunub. Və biz onların yerinə bu məsələni həll etdik. Və onların belə də görünməməsinin səbəbi də hesab edirəm ki, bundan qaynaqlanır. Çünki onlar bu yeni reallığı qəbul etməlidirlər, nə qədər onlar üçün çətin olsa da. Bilməlidirlər ki, onlar bundan sonra Qarabağ məsələsi ilə məşğul olmayacaqlar, çünki bunu biz imkan verməyəcəyik. Biz bu münaqişənin bir tərəfi idik. Əgər bir tərəf deyir ki, bu münaqişə həll olunub, deməli, burada vasitəçiliyə yer qalmır və bizim mövqeyimiz onlara çatdırılıbdır. Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü Hikmət Hacıyev də jurnalistlərə müsahibəsində Ermənistanın regionda yaranmış yeni geosiyasi vəziyyəti düzgün qiymətləndirilməli və nəticə çıxarmalı olduğunu bildirib. Sülh danışıqları prosesinin davam etdirilməsi və nəticənin əldə olması məğlub Ermənistanın düşdüyü ümumi böhrandan çıxması üçün yeganə yoldur. Ancaq hökumət təmsilçilərinin revanşistlərlə sinxron səsləşən açıqlamaları dövlət postlarının idarə etməyə xəstə təxəyyüllə yanaşan manqurt qruplardan mobilizə olunması yaxın perspektivdə regional məsələlərə münasibətdə konstruktiv yanaşmanın ortaya qoyulacağını da şübhə altına salır. Elnur Hacıəliyev, Sabir Bilalov, ATV Xəbər. Sabahdan işğaldan azad olunan ərazilərə bəzi marşrut xətləri üzrə şəhərlər arası müntəzəm avtobus marşrutları istifadə veriləcək. Vətəndaşlar, yolumuz Qarabağ adı portalı vasitəsilə onlayn şəkildə
bilet əldə edə bilərlər. Maraqlıdır ki, artıq fevral ayına qədər bu istiqamətlərdə biletlər tam satılıb. Daha ətraflı növbəti sujetimizdə. Sabahdan hər kəs Bakı, Şuşa, Bakı, Ağdam, Əhmədbəyli, Şuşa, Füzuli, Beynəlxalq Havalimanı, Şuşa, Bərdə, Ağdam istiqamətlərində şəhərlər arası müntəzəm avtobus marşrutları vasitəsilə gedə biləcək. Reyslər Əhmədbəyli, Şuşa marşrutu üzrə həftədə 4 dəfə, digər istiqamətlər üzrə isə 2 dəfə olmaqla təşkil ediləcək. Füzuli Beynəlxalq Havalimanı, Şuşa avtobus marşrutunun fəaliyyəti təyyarə aviareysləri ilə uzlaşdırılacaq. Yola düşəcək nəqliyyat vasitələri yeni və müasir avtobuslardır. Burada girişdə bu cür monitor yerləşdirilib ki, ekranda sərnişinlərin məlumatlandırması və təlimatlandırması üçün mina təhlükəsizliyi ilə bağlı video çarxlar nümayiş etdiriləcək. Həmçinin hər bir oturacağın üzərinə mina təhlükəsizliyi ilə bağlı təlimat broşürü yerləşdirilib. Avtobuslar ilkin tibbi yardım çantaları ilə təchiz olunub. Yeni marşrutlar üzrə sərnişin daşımanı həyata keçirəcək sürücülər mina təhlükəsizliyinə dair təlimlərə cəlb edilib və onlara əsas təhlükəsizlik qaydalarına dair təlimat kitabçaları təqdim olunub. Biletlərin alınması qaydası isə onlayn olaraq Yolumuz Qarabağ portalı vasitəsilə həyata keçirilir. Gediş və qayıdış biletləri əvvəlcədən eyni vaxtda sifariş edilməlidir. Müəyyən imtiyazlı şəxslərə ildə bir dəfə bu istiqamətlər üzrə pulsuz bilet almaq imkanı yaradılıb. Vətən müharibəsi qəhrəmanları, milli qəhrəmanlar, şəhid ailəsinin üzvləri, Qarabağ müharibəsi əlilləri bu kateqoriyaya aiddir. İmtiyazlı şəxslər də daxil olmaqla hər kəsə işğaldan azad olmuş ərazilərə il ərzində yalnız bir dəfə səfər etmək hüququ verilir. Hərəkət təhlükəsizliyinin təmin edilməsi məqsədinə müvafiq qurumlarla birgə marşrutun hərəkət sxemi və dayanacaq yerləri müəyyən olunub. Şuşada təyinat nöqtələri, Cıdır düzü, Molla Pənah Vaqifi məqbərəsi, Bülbülün ev muzeyi, yuxarı və aşağı Göfərağa məscidləri, İcra Hökumiyyəti binası, güllələnmiş abidələr, Xanqızı Natavanın ev muzeyi, Xanqızı bulağı, Şuşa qalası. Ağdamda təyinat nöqtələri, Pənahəli xanın imarət kompleksi, Çörək muzeyi, Şəhidlər xiyabanı, Ağdam Dövlət Dram Teatrı, Cümə məscidi, Qiyaslı məscidi, Şahbulaq qalası. Avtobusların hərəkət qrafiki də müəyyən olunub. Bakı-Şuşa, Bakı, səfər günləri Şənbə-Bazar, Bakı Beynəlxalq Avtovağzal kompleksindən yola düşmə, Şuşaya çatma vaxtı 6:30-13, Şuşadan yola düşmə, Bakı Beynəlxalq Avtovağzal kompleksinə çatma vaxtı 15:30-22 müəyyən edilib. Bakı, Ağdam, Bakı, səfər günləri bazar ertəsi cümə axşamı, Bakı Beynəlxalq Avtovağzal kompleksindən yola düşmə, Ağdama çatma vaxtı 6:30-12:30, Ağdamdan yola düşmə, Bakı Beynəlxalq Avtovağzal kompleksinə çatma vaxtı 15:21 müəyyən edilib. Əhmədbəyli, Şuşa, Əhmədbəyli, səfər günləri bazar ertəsi çərşənbə axşamı, çərşənbə cümə axşamı. Əhmədbəylidən yola düşmə Şuşaya çatma vaxtı 10:12, Şuşadan yola düşmə Əhmədbəyliyə çatma vaxtı 14:30-16:30 müəyyən edilib. Bərdə, Ağdam, Bərdə, səfər günləri çərşənbə axşamı, çərşənbə, Bərdə avtovağzalına yola düşmə Ağdama çatma vaxtı 10:12, Ağdamdan yola düşmə Bərdə avtovağzalına çatma vaxtı 14:30-16:30 müəyyən edilib. İşğaldan azad olunan ərazilərə təşkil olunan marşrut səfərlərinə böyük maraq var. Artıq fevral ayına qədər Şuşa istiqaməti üzrə biletlər tam olaraq satılıb. Digər istiqamətlərə isə məhdud sayda yer qalıb. Nuray Mustafa, Rauf Məmmədov, Xalid Əliyev, Zahar Hüseynov, ATV Xəbər. Yolunuz açıq olsun. 2022-ci il üçün hazırlıq planına əsasən ehtiyatda olan hərbi vəzifələrin döyüş vərdişlərini təkmilləşdirilməsi məqsədilə en nömrəli hərbi hissədə keçirilən təlim toplanışı davam edir. Toplanışda xüsusi təyinatlı qrupların döyüşdə müxtəlif üsullarla yerdəyişmə fəaliyyətləri nümayiş etdirilib. İştirakçılara silahların taktiki texniki xüsusiyyətləri, natamam sökülüb yığılma və istifadə qaydaları öyrədilir. Eləcə də ilkin tibbi yardım göstərilərək yaralıların təxliyə edilməsi üsulları məşq etdirilir. Təlim toplanışı yanvarın 29-una dək davam edəcək. Naftalan və su qovuşan vahid turizm məkanı olacaq. Dövlət başçısı bu barədə göstəriş verib. Son illər əvvəlki şöhrətini bərpa edən və yenidən əsas kurort zonasına çevrilən Naftalanın imkanları su qovuşanın hesabına daha da genişlənəcək. Vahid turizm məkanı layihəsi nəyi nəzərdə tutur və hansı işlər görüləcək? Müxbirimiz Xaliq Qurbanlının reportajını izləyək. 30 ildən sonra işğaldan azad edilən su qovuşanla kurort şəhərimiz Naftalan strateji və turizm baxımından birləşdiriləcək.
Məqsəd hər il ölkənin və dünyanın dört bir yanından kurort şəhərinə gələn turistlərin Suqovuşan gölünə səfərlərini təşkil edərək onlara Azərbaycanın təbiətinin gözəlliyini və zənginliyini göstərməkdir. Biz deməli naftalanı Talış və Suqovuşanla birləşdiririk. Bu da həm strateji nöqteyi nəzərdən çox önəmli olacaq, həm də ki turizm nöqteyi nəzərdən. Çünki naftalan indi beynəlxalq turizm mərkəzinə çevrilib və oradan Suqovuşan gölünə məsafə çox qısadır və o ərazini də, Ağdərə ərazisini də biz həm turizm mərkəzinə çevirmək fikrindəyik, eyni zamanda insanların ora qayıtmasını təmin etməliyik. Naftalanla Suqovuşanın turizm baxımından birləşdirilməsi üçün əsas məsələ yol tikintisidir. Bu yolun çəkilişinə isə artıq başlanılıb. Naftalan Tapqara qoyunlu Talış Suqovuşan avtomobil yolunun tikintisi tam başa çatdıqdan sonra Naftalana gələn yerli və xarici turistlər bu yoldan istifadə etməklə Suqovuşana, eləcə də digər işğaldan azad olmuş ərazilərimizə səfər edə biləcəklər. Layihə əsasən Göranboyun Tapqara qoyunlu və Tərtərin Talış kəndləri arasında axan İncəçay üzərində körpünün tikintisi də nəzərdə tutulur. İkinci texniki dərəcəyə uyğun olaraq tikilən yol bu körpünün üstündən keçməklə ərazidə yaşayan sakinlərin də rahat gediş-gəlişini təmin edəcək. Suqovuşanımızla Naftalanı birləşdirən ümumi uzunluğu 22,5 kilometr olan yolun hazırda gördüyünüz kimi yol yatağının işlənməsi prosesi həyata keçirilir. Layihəyə uyğun olaraq yolun yaxın vaxtlarda asfaltlanaraq istifadəyə verilməsi nəzərdə tutulur. Beləliklə də yeni yolun hesabına iki yaşayış məntəqəsinin turizm baxımından birləşməsi ilə kurort şəhəri Naftalana gələn turistlərin sayı artacaq. Pandemiyanın davam etməsinə baxmayaraq, ötən il Naftalanın sağlamlıq turizm mərkəzlərinə 16 mindən çox turist gəlib. Onların 1700 nəfəri 46 ölkənin vətəndaşlarıdır. Naftalan nefti qızıla bərabərdir. Mən bu şəhərin kurort mərkəzlərinə artıq 4-cü dəfədir ki gəlirəm. Bu, sağlamlığım üçün çox xeyirlidir. Mən Naftalana ilk dəfədir gəlirəm. Burada turistlər üçün yaradılan şəraitdən çox razıyam. Müalicəm də yaxşı gedir. Bir neçə dəfə şəhərə gəzməyə də çıxdım. Gözəl şəhərdir. Mətbəxiniz isə sözün əsl mənasında əvəz edilməzdir. Naftalana bir daha gəlməyi düşünürəm. Azərbaycanın bütün bölgələrində turizma olduqca böyük önəm verilir. Çünki bu sahə ölkəyə valyuta gətirir. Biz bunda maraqlıyıq. Nə qədər turizm inkişaf eləsə, bir o qədər ölkəyə pul axını, investisiyasını çox olar. Ona görə Naftalan da həmin qaydada, Naftalan da inkişaf edir. Naftalanda əvvəlki illərə görə xeyli irəliləyiş var. Gün ərzində 3000-dən çox turistə otel və müalicə xidməti göstərə bilən 12 turizm obyektinin sırasına bu yaxınlarda daha 4-ə əlavə olunacaq. Eləcə də Turizm İnformasiya Mərkəzi istifadəyə veriləcək. Naftalanda turizm baxımından digər yeniliklər də var. Şəhərdə ölkəmizdə ilk dəfə 7 kilometr uzunluğunda velosiped yolu çəkilmişdir. Bundan başqa Naftalanda sağlamlıq imkanları məhdud olan insanların rahat gediş-gəlişi üçün panduslar quraşdırılıb. Bu panduslar şəhərin bütün ərazisinə aid edir, parklarda, səkilərdə. Eyni zamanda şəhərimizdə turistlərin rahat gediş-gəlişi üçün istiqamət verici nişanlar quraşdırılmışdır. Bundan əlavə, Naftalan neftinə ilk dəfə olaraq dövlət standartı təqdim edilib. Naftalanın ilk poçt markası dövrəyə buraxılıb. Ötən günlərdə keçirilən Dubai Expo 2020 beynəlxalq sərgisində Azərbaycanın sağlamlıq turizminin mərkəzi sayılan Naftalan da yer alıb. Bütün bunlar xüsusilə də Suqovuşanın imkanlarının istifadə olunması kurort şəhərinin turizm potensialını daha da genişləndirəcək. Xaliq Qurbanlı, Tural Orucov, ASTV Xəbər. Nazirlər Kabineti karantin rejimi ilə bağlı qərarlar qəbul edib. Qərarlara əsasən COVID-19 xəstəliyinə yoluxmuş şəxslərin sağalaraq immunitetə malik olmalarını təsdiqləyən sertifikat şəxsin pozitiv PCR test nəticəsi tarixindən 7 gün sonra veriləcək. Karantin nəzarətinin müddəti başa çatdığı vaxt aparılan müayinələrin nəticəsi negativ olduqda karantin müddəti başa çatmış hesab edilməsi, həmçinin aparılan sonuncu laboratoriya müayinəsinin nəticələri əldə olunana qədər karantin nəzarətinə götürülmüş şəxsin yaşadığı və ya olduğu yeri tərk etməsi
qadağası ləğv olunur. Yeri gəlmişkən, beynəlxalq təcrübəni və mövcud elmi araşdırmaların nəticələrini nəzərə alaraq, Azərbaycanda koronavirus xəstələrinin karantində qalma müddəti sabahdan azaldılır. PCR test nəticəsi müsbət olan şəxslərin və onların müəyyən olunmuş sıx təmaslarının karantin müddəti 14 gündən 7 günə indirilir. COVID-19'un omikron variantının yayılması ilə əlaqədar dünyada epidemioloji vəziyyət ağırlaşmaqdadır. Yeni Zelandiyada hökumət qırmızı həyəcan səviyyəsi elan edib. Bu arada Chicagolu alimlər omikronun ilkin əlamətini müəyyən ediblər. Rusiyada pandemiya başlayandan ilk dəfə həftəlik yoluxma göstəricisi 300 minə ötüb. Yanvarın 17-sindən 23-nə qədər Federasiyada 304.657 nəfərə koronavirus diaqnozu qoyulub. Bu, ötən 7 günlə müqayisədə təxminən 2 dəfə çoxdur. Bununla belə tələfat hallarında azalma müşahidə edilir. 2021-ci ilin yayından ilk dəfədir ki, həftə ərzində infeksiyadan dünyasını dəyişənlərin sayı 5.000-dən az olur. Yeni Zelandiyada COVID-19'un omikron ştammının yayılması ilə əlaqədar bugündən etibarən qırmızı həyəcan səviyyəsi elan edilib. Ölkədəki bütün yaş obyektlərində ziyarətçi sayına məhdudiyyət qoyulacaq. Bundan əlavə, kütləvi tədbirlərdə də 100 nəfərdən artıq şəxsin iştirakına icazə verilməyəcək. Başnazir Jacinda Ardern əhalini tibbi maska taxmağa, kütləvi tədbirlərdə iştirakdan imtinaya və revaksinasiyaya çağırıb. Omanda isə son həftədə yoluxmaların 99%-ni omikron ştamı təşkil edir. Müvafiq açıqlama ilə Ölkənin Səhiyyə Nazirliyi çıxış edib. Qarşıdakı 6 gündə yeni yoluxmaların sayının 2 dəfədən çox artacağı proqnozlaşdırılır. Bununla belə, Nazirliyin açıqlamasında bildirilir ki, omikronun gedişatı digər mutasiyalarla müqayisədə daha yüngüldür. Bu arada Chicago'da mütəxəssislər omikron ştammının ilkin simptomunu müəyyən ediblər. Şəhərin İctimai Səhiyyə Departamentinin komissarı xəstəliyin ilkin əlamətinin boğazda ağır olduğunu bildirib. O, özündə zökəm əlamətləri hiss edən şəxsləri koronavirusa qarşı test verməyə çağırıb. Xavər Əliyeva, İlkin Cəlilzadə, ASTV Xəbər.